Yol əhvalatı. Avto FM-də tam vaxtında qonağımız Tural Abbasov artıq studiyamızdadır. Tural bəy, sabahınız xeyir olsun. Salam, sabahınız xeyir. Necəsiz, nə var, nə yox? Sağ olun, çox sağ olun. Deməli, biz əslində planlaşdırmışdıq ki, Amerika Birləşmiş Ştatları, İngiltərə barədə daha çox danışaq sizinlə, amma dinləyicilərə mən xitab edirəm. Biz Tural bəylə reklam fasiləsində bir söhbət elədik. Sən demə Əfqanıstanda da olub və Əfqanıstanda da başına çox hadisələr gəlib 2016-cı ildə. Çalışacağıq ki, vaxt çatdığı qədər Tural bəyin Əfqanıstan xatirələrini də sizinlə bölüşək. Tural bəy, deməli Amerika Birləşmiş Ştatları. Siz ora sadəcə gəzməyə getməmisiniz. Siz orada təhsil almışsınız. Neçə il? 2 il təhsil almışam. 2 il. Hansı universitet? University of Nebraska-da, Omaha şəhərində təhsil almışam. Dövlət idarəçiliyi və ictimai siyasət istiqamətində. Nəzərə alsaq ki, müasir dövrdə insanlar xarici ölkələrdə təhsil almağa daha çox meyillidirlər, istəyirlər fərqli yerlərdə daha yüksək səviyyədə təhsil alsınlar və yenidən Azərbaycana qayıdıb burada öz biliklərini tətbiq edərək ölkəmizin inkişafına öz töhfələrini versinlər. Bu baxımdan Amerikada təhsil mənim özüm üçün də maraqlıdır. Düzdür, təhsil almaq artıq mənim üçün getdi. Amma övladlarım... O mənə də yox. Yəni, artıq övladlar barədə düşünmək olar ki, gələcəkdə onları necə ora yerləşdirmək olar. Gəlin Amerika Birləşmiş Ştatlarında təhsildən danışaq. İlk növbədə deyim ki, Amerikada 4000-dən çox universitet var və bu universitetlərin təbii ki, hərəsinin müxtəlif resursları var. Bəzilərinki yaxşıdır, bəzilərinki ortadır. Amma ümumilikdə götürəndə Amerikadakı universitetlərinin hər birinin kifayət qədər yetəcək resursları var. Nəinki universitetlərin, eyni zamanda orada community college deyirlər, icma kollecləri ki, orada da kifayət qədər yaxşı resurslar var. O cür icma kollecilərində gedib çox vaxtı xarici tələbələr daha çox dil öyrənmək üzrə təhsil alırlar, amma başqa istiqamətlər var. Ümumilikdə mənə çox suallar gəlir ki, Amerikada təhsil çox bahadır, orada illik minimum 30 min dollar xərcləməliyəm, amma mənim ona çatacaq pulum yoxdur. Amma çox vaxtı Azərbaycanlı tələbələrin, gənclərin xaricdə pulsuz təqaüd proqramı ilə təhsil ala bilmə imkanlarından məlumatları çox azdır. Şansımız nə qədərdir? Şans... Belə deyim, nə qədər çox istəsən, o qədər şans var. Yəni, mən Amerikaya getməzdən öncə, hətta yuxularımda belə görürdüm ki, oranın küçələrində gəzirəm, orada nə bilim, Ağ evin qarşısındayam, Washington abidəsinin qarşısındayam. Yəni, nə qədər çox xəyal eləsən, o qədər yaxın çox, olur. Belə deyim, cəhd eləyib onu əldə eləmək olur. Siz təqaüdlə oxumusunuz? Təqaüd proqramı ilə oxumuşam. Amerika Dövlət Departamentinin maliyyəsi ilə ki, Amerika səfirliyi burada onu həyata keçirdir. Edmund Muskie Graduate Fellowship deyilən bir proqram var. Çox təəssüf ki, 2012-ci ildə Amerika hökuməti həmin proqramı bağladı. Bağladı deməyək, amma istiqamətini dəyişdi. Əvvəl magistr təhsili proqramı idi. Daha sonra qısa müddətli təcrübə proqramına çevrildi. Ondan sonra Azərbaycandan təbii ki, gedən olmadı həmin proqram vəsitəsilə. Mən elə bil, axırıncı qrupdan bir əvvəlki qrupuydum. Orada proses belə olur ki, burada imtihanlar verilir. Birinci sənədlər, yazılar göndərir, essay deyirik biz ona. Essaylər yazılıb göndərir. Onlar Amerikada yoxlanılır. Əgər nəticə yaxşı olsa, növbəti mərhələ gəlir. Növbəti mərhələdə intervyuya dəvət edirlər. İntervyuda da yaxşı nəticə göstərən artıq növbəti proseslər. TOEFL imtihanı götürür. Bir şey də deyim ki, Avropa universitetlərindən fərqli olaraq Amerika universitetlərinə girmək daha çətindir. Çünki onların tələbləri daha yüksəkdir. Bu tələblər Amerika daxilində universitetdən universitetə dəyişir, yoxsa necə? Universitetdən universitetə dəyişir, belə dəyişir ki, yəni application, yəni müraciət forması hər bir universitetdə var. Yəni onlar bilməlidirlər ki, kim gəlir, kim təhsil alır. Baxırlar akademik keçmiş demə, bakalavr səviyyəsi, akademik bacarığı necə olubdur, ona baxırlar. İş təcrübəsinə baxırlar. Ondan sonra intellektual keyfiyyətlərinə baxırlar.
Daha sonra təbii ki dil bilikləri gəlir və onlarda əlavə bir GRE deyilən bir imtihan var və yaxud da ki iqtisadiyyat və biznes istiqamətinə gedənlər üçün GMAT imtihanı var. O imtihanı verməlisən ondan sonra. Bu imtihanlarda bəli fərqlilik olur. Bəzi universitetlər daha yüksək bal tələb eləyir, bəzi universitetlər daha aşağı bal tələb eləyir. Yəni bu istiqamətdə. Öz hesabımıza, yəni təqayüdlə yox, öz hesabımıza oxuyası olsaq, Amerika Birləşmiş Ştatlarında ortalama illik xərc nə qədərdir? Təbii ki, bu dəyişir universitetdən universitetə. Misal üçün, Harvard Mən Universitetində... Mən bütün xərcləri deyirəm, yaşamaq, qalmaq, yemək, içmək. Harvard Universitetində 60 min, 60-65 min dollar. Məbləğindədir. Misal üçün, mənim oxuduğum universitetdə hələ 2012-də illik $35,000 idi. Oppa. Bu hələ təhsil xərcidir. Təhsil, 35 min ancaq oxuduğuna görə verirsən. Sən qalmağın ayrıdır. Qalmaq ayrıdır, yemək ayrıdır. Yəni, bunu da ki, Amerika vergi ödəyicilərinin səbəbinə mənə Amerika hökumət tərəfindən verilmişdi. Mən təqaüd. Bəxtimiz gətirib öz aramızdır. Bəxtim gətirməyib. Bəxti mən düşünürəm ki, heç vaxt bəxt gətirmir. İnsan bəxti özü yaradır. Yəni mən ondan öncə əskərlikdə olmuşdum. Əskərlikdə olanda da hər gecə mən təkrarlayırdım ki, əskərlikdən qutarandan sonra mən nə edəcəm? Və birinci sırada gəlirdi Amerikada təhsil. Onda niyyətin hara mənzilin ora ifadəsi doğru ifadədir. Bəli. Gəlin Amerikada tələbə həyatından danışaq. Harada yaşayırdınız, kimdən yaşayırdınız? Ümumiyyətlə, tələbələr orada necə yaşam tərzi sürürlər? Maraqlıdır yoxsa yox? Mən açığı Amerikaya gedəndə daha gənc yaşlarım idi. Yəni, və ölkədən... İlk dəfə idi bir xarici ölkəyə çıxırdım. Mənim üçün birbaşa Amerika. Birinci cəmat birinci Gürcüstana, Türkiyəyə gedir, sonra Amerikaya. Gəncədən Amerikaya gitmişdim. Özə Gəncədən, bəli. Çox, yəni orada yeni şeyləri kəşf eləmək üçün çox can atırdım və bəzən də bu problemləri yaradırdı. İlk günümü xatırlayıram. İlk gündə bizə beynəlxalq tələbələrə universitetin imkanları ilə tanışdı, harda nə var, kitabxana harda yerləşir. Buna deyirlər orientation deyirlər onlar. Və həmin tədbirdə biz o qədər beynəlxalq, beynəlmiləl bir qrupla tanış oldum ki, Kolumbiyadan tutmuş Yaponiyaya qədər ortada istənilən ölkələr, yəni çox ölkə var idi. Yəni ondan da sonra biz başladıq dostluq eləməyə, bildiyimizdə. Yəni çox geniş bir şəbəkə. Münasibət qalıb indi? İndi də qalıb. Hansı millət? Norveç, İsveç deyim, İspaniya deyim, Rusiya, Qazaxıstan. Var, var. Yəni arada bir görüşürük də biz. Hı-hı. Yəni 2012-dən bəri əlaqələrimiz heç bitmir. Qalmaq şərtləri necədir? Evdir yoxsa bilmirəm, yataqxanadır? Qalmaq şərtləri o şəxsin özündən asılıdır. Misal üçün mən yeni gedəndə qalmağa heç bir yerim yox idi. Orada belə bir şey var ki, universitetin beynəlxalq tələbələr ofisi var. Hər bir universitetdə var. Onlar çalışırlar ki, tələbələrin soft landing deyirlər ona. Yəni gələndə asan inteqrasiya olunması üçün, evin tapılması üçün, stres yaşamamaları üçün dəstək olurlar. Yeni gedəndə mən evim yox idi təbii ki və mən əvvəlcədən ev tapmamışdım. Çünki bilirdim ki, əvvəlcədən ev tapılsa daha çox baha başı gəlirlər. Məni universitet vasitəsilə bir ailəyə yerləşdirdilər. 2 ay həmin ailədə qaldım. Düzdür, adam çalışır biraz sərbəst olsun. Amma yəni həmin ailədə qalmaq da mənə çox kifayət qədər belə deyim, mədəni mübadilə eləmək imkanı yaratdı. Mənim host family deyirlər ona. Hal-hazırda da həmin ailə ilə çox yaxşı münasibətlərim var. İndi mən xəritəyə baxıram. Sizin oxuduğunuz universitet, olduğunuz şəhər düz Amerika mərkəzindədir. Mərkəzindədir. Düb-bədüz ona mərkəzindədir. Midwest ştat deyirlər. Yəni Iowa-dır, ondan sonra Nebraska-dır, Missouri ştatıdır, Midwest ştatları deyirlər. Bir faktı da deyim ki, bizim University of Nebraska at Omaha-da dünyanın ən varlı adamlarından biri Warren Buffett işləyib. Warren Buffett işləyib və biz ondan görüşmüşük. Buffett-lə? Bəli, Buffett-in necə, özü də Omaha-da. Necə xatırlayırsınız o görüşü? Omaha-da yaşayır. Aha. Yəni, onun mənim qaldığım yerlə onun yaşadığı yerin arasında çox yaxın məsafə var idi. Mən indi Nebraska-nın şəkillərinə baxıram.
heç yaşıllıq yoxmuş kimi gəlir mənə. Çox boz şəhərdir. Yoxsa mən bu şəkildə üzbəüz qaldım. Əslində yaşıllıq da amma belə deyim, daha çox düzən ərazidir. Və bir orada, ki, sənaye şəhərinə bənziyir. Omaha şəhərinin özü bəli, amma ştat olaraq daha çox qarğıdalı və ətlik məhsullarla ixtisaslaşıb. Aha. Həmin ştat, yəni Amerikanın ən dadlı steklərini orada yemək olar. Nebraska-da. Bəli. Yəni göz gördükcə düzənliklərdə qarğıdalı sahələrdir, yaşıllıq sahələrdir və otlaqlardır. O ərazidə, o ştatda Amerikalılar həftə sonu harada dincəlirlər, necə dincəlirlər? Ümumiyyətlə, dincəlirlərmi Amerikalılar? Təbii ki, Amerikalılar yaxşı bacarır dincəlməyi. Yəni, bəziləri olur ki, mən deyərdim ki, Nebraskalılar biraz konservativdirlər. Yəni, onlar ölkədən çıxmaq o qədər də meyilli deyillər. Amma hər bir halda dincəlməyi bacarırlar. Ətraf yerlərə gedirlər, göllər var idi ətraflarda, ora gedirlər. Dincəlməkləri onlar pavlarda keçirirlər həftə sonları və bizdə universitetin Cornhuskers komandası var idi, futbol komandası, Amerikan futbolu komandası var idi. Yox, azar keçdik eləmişik biz, orada çox böyük. Misal üçün, İngiltərədə futbol necədirsə də, orada da Amerika futbolu elədi. O, beyzbol deyil daha bu. Çox, yox, Amerika futbolu, top, üçkünç top olur, atırlar. Belə. Onun konkret adı Amerika futbolu. Amerika futbolu, American futbol deyirlər ona. Aha. Və həmin komanda, bizim universitetin komandası oynayanda şəhər tamamilə qırmızı rəngi olurdu, çünki komandanın rəngi qırmızıydı. Hələ bu? Hamı qırmızı geyinirdi. Hələ bu yəni. Universitetin? Əslində, orada belə bir şey var. Universitet komandaları arasında rəqabət profesional liqada olan rəqabətdən daha çoxdur. Yəni, insanların marağı bir səviyyə aşağı olan universitet komandaları arasında yarışlardan daha maraq cəlb eləyir. Yəni, insanlara. Festival kimi keçirdi, mən belə başa düşdüm. Festival biz o kilolarda falan görürük də, hərdən ki, universitet tələbələri yığışırlar qızlı oğlanlı, gelirlər azarkeşlik edirik. Azarkeşlik, bəli, biz də gedirdik, bəli. Ondan sonra bizim universitetin Mavericks adında xokey komandası var idi. Mən daha çox xokeyə gedirdim, çünki pulum ona çatırdı. Buz üstü xokey komandası. Oynamısınız? Yox, yox. Azarkeşlik edirik. Ne oynamamısınız? Bir cəhd edirdiniz. Bizim orada futbol komandası. Çünki mən bacarmıram xokey və yaxud da ki, Amerikan futbolunu. Amma bizim orada futbol komandamız var idi. Omaha Internationale deyilən bir futbol komandamız var idi. Amerikanlar da bir o qədər futbolu yaxşı bacarmırlar. Bizim də komandamız... Ənənəvi futboldan söhbət edir. Ənənəvi futbol. Ayaqla oynanılan futbol. Ayaqla oynanılan futbol. Bizim də komandamız, yəni Avropadan gələn uşaqlar idi çoxsu. Var idi, Portuqaliyadan futbol hakimi var idi. İsveçin ikinci komandasında oynayan profesional futbolçu var idi. Biz universitet çempion olduq həmin komandayla. Yaxşı tərəfi də o idi ki, qızlı oğlanla oynayırdıq biz. Universitet çempion olduq, yəni. Aferin. Çox sağ olun. 2 ilə çox şey sığdırmışsınız mən bilə. Çox şey sığıbdı, yəni çox xatirələr qalıb. Bəs Amerikanın başqa hansı hissələrində oldunuz? Əslində, mən Amerikaya getməmişdən qabaq Azərbaycanda Amerika təşkilatında işləyirdim. Peace Corps təşkilatı var ki, o Peace Corps təşkilatı ikşaf etməkdə olan ölkələrə profesional kadrlar göndərirlər. Aha. Və onlar Azərbaycanın müxtəlif bölgələrinə gedərək orada müxtəlif istiqamətlərdə inkişafa dəstək olurdular. Orada mən Amerikanlılara Azərbaycan dili və mədəniyyəti dərsi keçirdim və ilk qrupdan təxminən 10-12 il mən işləməsəm də həmin təşkilatla partnyorluq eləmişəm, müəyyən müddətdə təbii ki işləmişəm. Həmin illərdə yüzlərlə mən Amerikanlarla tanış olmuşdum ki, Amerikaya gedəndə artıq çox yerə dəvət alırdım. Onun səbəbi də çox gəzdim mən Amerikada. Aha, aferin. Kaliforniyanın şimalından tutmuş, düz cənubuna qədər okean sahilində getmişik biz. İki günlük bir yoluydu. Kaliforniyanın şimalından San Diego'ya qədər və okean sahil, sakit okean sahilində. Yol əhvalatı. Nəyimiz qaldı Amerika ilə bağlı danışılası? Necə qalırlar orada? Aha. Yəni, universitetin özünün dormitori deyilən, yəni yataqxanaları var və çox yüksək keyfiyyətdədir həmin yataqxanalar. Amma məsələ burasındadır ki, həmin yataqxanalar universitetə çox yaxın olduğuna görə, infrastrukturu yaxşı olduğuna görə çox baha olurdu. Mən də hesabladım, gördüm ki, mənə verilən təqaüddə mən orada qala bilməyəcəm.
Ona görə universitetə yaxın bir yerdə off campus deyirlər. Universitetin nəzdində olmayan bir yataqxanada qaldım. Həmin yataqxanada da yenə də müxtəlif ölkələrdən necə, o universitetə aidiyyatı yoxdur, universitet turistik aidiyyat bir yerdir. Belə deyim, daha çox tələbələrə verirlər orada, amma istənilən şəxs qala bilər. Ümumi mətbəx, mətbəx olan, amma otaqları ayrı olan. Mən belə düşünürəm ki, əvvəl otel kimi olubdur, ora sonra çevriblər. Yataqxana eləyiblər. Yəni, bəzi adamlar da var ki, evlərdə kirayədə qalırlar. Qiymət yəni, neçədir orada? Mənim ştatım Amerikada pulun alıcılıq qabiliyyətinə görə ən yaxşı olan ştatlardan idi. 2011-ci illəri nəzərdə tuturam da mən o vaxtı $300 idi. Yataqxananın bir otaq. Təbii ki, və o Amerikada ştatdan və şəhərdən asılı olaraq dəyişir. Mən 3 ay Vaşinqtonda da yaşadım təcrübə proqramı üçün, orada işləyirdim Vaşinqtonda. Vaşinqtonda artıq $700 idi. Sizdən bir şey də soruşum. Amerikada, yaxşı, Vaşinqtonu nəzərdə tutaq da, nə bilim, indi hansı ştatı istəyirsə deyə bilərsiniz. Normal yaşayış üçün həm özvü dolandıra biləsən, həm ailəni, həm istirahatı verə biləsən, nə qədər qazanmaq lazımdır? Bu, təbii ki, aslıdır insanın necə bir həyat yaşamasında. Yəni, ümumiyyətlə, nə qədər Amerika Birləşmiş Ştatlarında nə qədər pul normal yaşayışa bəs eləyən bir şey, orta stabil yaşayışa bəs eləyən? Dünənlərim qarşıma yaxşı bir video çıxmışdı. Bir nəfər qadındır. Ayda $3000 maaş alır və bir uşağı var. Və şikayətlənirdi ki, çatdıra bilmirəm. Yəni, bu hardasa, mən düşünürəm ki, olmalıdır 5000 plus. Aha, ki, orada normal yaşayış olsun. Ailə üçün də. Təbii ki, orada da yəni, orta statistik yaşam tərzi olacaqdır. New Yorkda olmuşsunuz? New Yorkda olmuşam, bəli. Qəribə bir yerdir, o baxımdan ki, orada sadəcə hava qaralır, işıqlı olur, amma 24 saat orada hərəkət var. 24 saat hərəkət gecə var. Gecə gündüzün elə bir ki, metrolar da daimi işləyir. Las Vegas'da da olmuşsunuz? Las Vegas'da da olmuşam, mən orada konferansda olmuşam. Aha, necə yerdə Las Vegas? Las Vegas, belə deyim, kazinolar üçün qurulmuş şəhərdir səhranın ortasında və Las Vegas'da bir otelə girdinsə çıxa bilmirsən. Niyə? Yəni, orada kazinoları belə qruplar ki, girdin tavanlar hamısı yaşıllıq, bulutlar. Yəni, məqsəd ondan ibarətdir ki, sən zamanın keçdiyini anlamayasan, zaman anlayışını itirəsən, oturub qalasan kazinolarda. Və bu işləyir də. Və bu işləyir. Və orada otellər elə qurulub ki, yeraltı keçidlərlə bir oteldən o bir otellərə keçmək olur. Yəni, çölə çıxmadan elə qruplar ki, içərdə qalırsan, kazinoların içində qalırsan və orada yəni, kazinolardan oynayırsan. Yəni, kazinodan kazinoya keçirsən, mühit dəyişməsin, əhval-ruhiyyə dəyişməsin. Yəni, məqsəd odur ki, həmin qapalı yerdən çölə çıxmayasın. Sanki balaca bir şəhərciydi. Balaca bir şəhərciydi, bəli. Və hər tərəf işıqlar, kazino aparatları, səslər hələ bir tərəfdə. Gəzmisiniz mi o şəhərciyi? Gəzmişəm, əlbəttə ki, maraqlıdır. Gəzmişəm. Düzdür, mən sevmirəm yəni, bu cür oyunları oynamaq, amma bir dəfə bəxtimi sınadım, $1 uduzdum. Yaxşı qutarmışsınız. Hə, ondan sonra dedim, bəst. Atmosferə düşməmişsiniz. Hə, o aparatlarda bir dəfə oynadım. Həqiqidir olar. Əslində, orada müxtəlif fərziyyələr, fikirlər var ki, o cür kazinolar əvvəlcə şirinlikləndirici olur, udursan. Amma yəni, açığı mən o qədər maraq göstərmədim. Aydındır. Tural bəy, gəl Amerika Birləşmiş Ştatları söhbətini yekunlaşdıraq. Əslində, vaxtımız da çox qalıb. Təxminən 10-12 dəqiqə vaxt qalıb. Bu baxımdan Əfqanistan yoxsa İngiltərə seçimini sizə bıraxıram. Çox çətin sualdır. Yəni, deyək ki, Əfqanistan. Olsun, olsun. Deməli, daha maraqlı hadisə başımıza gəlib orada. Taliban dövründə olmamışsınız da, yəqin ki, orada. Yox, Taliban dövründə deyildi. Amma təbii ki, Talibanın qorxusu var idi. Mən oraya 2016-cı ildə getmişdim. Herat Security Dialogue deyilən bir konferans var idi. Orada iştirak eləmək məqsədi ilə getmişdim. Konferans Amerikanın, Əfqanistanın, o qədər Amerikadan danışdıq ki, Amerika deyirəm. Əfqanistanın Xarici İşlər Nazirliyinin təşkil elədiyi bir proqram idi.
Herat şəhərində keçirilirdi. Yəni onun da Heratda keçirilməsi məqsədə yəni düşünülmüş bir addım idi. Çünki Herat Əfqanistanın qərbindədir və Talibanın ən az təsiri olan bölgələrdən biridir. Təhlükəsizliyə görə orada keçirilirdi. Onda Amerikalılar oradaydı da. Amerikanlar oradaydı. Orada təzə çıxıblardı onlar. 2016'da oradaydılar. 2016'da təbii ki oradaydılar. Amerikalılar təxminən bir ildir oradan Əfqanistandan çıxıblar. Və yenə də Amerikalı ekspertlər gəlmişdi. Biz orada Heratda düşdük təyyarədən və security təhlükəsizlik xidməti bizi belə deyim, sözün əsl mənasında dartdı aeroportun içinə. İlk növbədə mən anlamadım ki, nə baş verir. Bizi qoydular VIP otağa və... Belə kobudcasına mı? Yox, yox, yox. Yəni, gəlin, yəni belə də, yəni sürətdən dəvət gəlin. Elədilər. Dəvət elədilər içəri. Və pasportları yığdılar, biz dayanmadıq gömrükdə heç. Pasportları yığdılar və apardılar, özləri pesatdılar, qaytardılar. Hələ ki, dərk eləmirəm, mən hara gəlmişəm. Aeroportdan çıxanda o İraq kinolarında... bəzi səhnələr olur. Maşınların üstündə pikapların üstündə maskalı adamlar. Onda mən dedim hara gəlmişəm. Dediniz bəlkə qayıdım. Geriyə yol yox. Geriyə yol yox idi oradan. Ondan sonra bizi elə bil konvoyla apardılar otelə. Və konvoy bizim maşın və önündə və arxada hərbi maşınlar gedirdi. Və bizim yolun üzərində hər 100 metrdən bir əsgər qoymuşdu. Aydındır. Biz televiziya proqramlarından, filmlərdən görmüşük ki, xüsusən də Əfqanistanda, nə bilim, digər İraqda məsəl üçün xüsusi konvoylar hərəkət edəndə Amerikalı falan oturur, o maşında qabaq oturacaq da insanlar yol kənarlarında belə kimisi dilənçilik eləyir, kimisi nə bilim yemək axtarır, kimisi əlində çörək yeyir, belə qəribə bir mənzərəyə şahid oluruq. Siz də eyni mənzərəni gördünüz, yoxsa elə bunlar ancaq kinolardadır? Əslində yolda insanlar görmədim, amma gördüyüm mənzərə köhnə uçuq damlarda, gil torpaqdan tikilmiş evlərdə yaşayan insanların evlərini gördüm. Yəni, hava limanından çıxan kimi ölkənin iqtisadi durumu, insanların yaşayış tərzini yəni gözdən görmək olur. Adi Əfqanların arasına düşdünüzmü? Adi Əfqanların arasına düşdüm. Mən elə Dubaydan uçurdum Əfqanistana. Yolda bir Əfqan oğlanla tanış oldum. O Dubayda işləyirdi. Çox mehriban, çox qonaqpərvər. Və mən yolda tanış oldum. Bizi oteldən buraxmırdılar təhlükəsizlik səbəbi ilə. Çölə buraxmırdılar oteldən. O hər gün gəlirdi otelin qabağına ki, bəlkə məni görə bilsin. Axırda? Görə bilmədik. Ondan sonra görə bilmədik, amma sosial şəbəkələr vasitəsilə hələ də əlaqəmiz qalır. Sizə yəni, görüşəli mane olurdu? Görüşə mane olurdu. Təşkilatçılar deyirdi ki, çölə, yəni oteldən kənara çıxmaq təhlükəlidir, məsləhətli deyil. Yəni, hara gedirsinizsə, bizim müşahidimizlə getməlisiniz. Tural bəy, mən narahatam ki, birdən çatdırmarıq. Bu məsələyə də toxunmaq istəyirdim. Sizin Əfqanistan söhbətlərini burada yekunlaşıraq. Nəzərə alsaq ki, proqramımız hələ uzun müddət davam edəcək, uzun aylar davam edəcək. Onu bir dəfə də sizi dəvət edəyəm deyə düşünürəm. Sizin startapınız var, bildiyim qədərilə. Gəlin bundan da danışaq. Çünki həm də faydalı bir işlə məşğulsunuz. Startap nədən ibarətdir və investisiya cəlb eləmək mümkündürmü? İnvestisiya yəqin ki, cəlb eləmək mümkündür. Startap kiçik və orta sahibkarların çöl reklamlarına çıxışını asanlaşdırmaq üçün nəzərdə tutulubdur. Bildiyiniz kimi çöl reklamları çox baha olur və bir çox hallarda böyük şirkətlər kontraktlar, müqavilələr bağlamaqdan yaxşı görülən yerlərdə çöl reklamlarını kirayəliyirlər və nəticədə kiçik və orta sahibkarlar çöl reklamlarına çıxışları azalır və imkanları olmur. Biz avtomobillərin şüşələrini rəqəmsal displeyə çevirərək kiçik və orta sahibkarlara aşağı büdcəli çöl reklamı vermək imkanı yaradırıq. Azərbaycanda? Açığı mən bunu Azərbaycanda düşünmürəm, qlobalda düşünürəm. Amerikada başlamağı düşünürəm mən bunu. Bunun üçün kifayət qədər resurslarım da var.
Təsəvvür edin ki, sizin maşınınız var və siz işə gedirsiniz. Maşınınız sizi 8 saat gözləyir. Aha. Orada siz bizim xidmətə qoşulmaqla həm pasiv gəlir əldə edirsiniz və bizneslər girir görür ki, misal üçün siz sizin maşınınız onların hədəf bölgəsindədir. Sizi seçir və medianı yüklədikdən sonra avtomatik sizin maşınınıza gəlib düşür. Media sizin maşınınızın şüşəsində göstərir və bu yalnız şəkillər deyil və eyni zamanda dinamik videolar. Proses başlayıb, hə? Proses başlayıb və biz artıq test eləmişik. İlkin test uğurlu olubdu. İndi növbəti mərhələdəyik. Amerikada start vermişsiniz? Amerika, ya işlər burada gedir, amma start verməyi Amerikada düşünülür. İlkin nəticələr nədən ibarətdir? İlkin nəticələr dediyim kimi, artıq biz... Yəni, artıq geri dönüşlər varmı, onu soruşmaq istəyirəm. Satış deyil, hələ ki, biz produktun inkişafı ilə məşğuluq hal-hazırda. Yəni, bizim mühəndis komandamız o sahədə işlər görür, o istiqamətdə işlər görür. Yəni, birinci mərhələdə testimiz uğurlu oldu. İndi ikinci mərhələdir ki, artıq biz software və hardware komponentlərini birləşdirib, yekun olmasa da yekunundan bir mərhələ əvvəlki səviyyədə biz texnologiyanı hazır eləyəcəyik. Aydındır. Tural bəy, çox sağ olun. Dəvətimizi qəbul elədiniz. Vaxt olun, çox tez keçdi. Biz haradasa bir 33 dəqiqəyə yaxın söhbət elədik sizinlə. Növbəti proqramlarda, növbəti səyahətlərdən danışarsınız. Hətta biz sizi danışır biznesdə də gözləyə bilərik. Çox sağ olun dəvətim üçün, minnətdaraq. Qeyd edək ki, Tural Abbasov studiyamızdaydı. Amerika Birləşmiş Ştatları və İngiltərədən çatdırmadıq danışaq. Amerika Birləşmiş Ştatları, eyni zamanda Əfqanistan əhvalatlarını bizimlə bölüşdü. Proqramımızın baş sponsoru ABB-dir. Ödənişləri ABB Mobile tətbiqi ilə aparmaq indi daha da sərfəlidir. Əgər indiyə qədər istifadəçi hər ödənişindən faydalar toplayıb hədiyyələr qazanırdısa, artıq bu faydalarla müxtəlif ödənişləri də həyata keçirtmək mümkündür. Belə ki, toplanmış faydalarla elə ABB Mobile-dan müxtəlif kommunal rabitə, vergi və s. ödənişləri aparmaq olar. Fayda proqramı tətbiqin sizə özəl bölməsindədir. Ondan tətbiqin hər bir istifadəçisi, yəni hər biriniz bu proqramdan rahat istifadə edə bilərsiniz. Digər bir məsələ Superfonla bağlıdır. Superfonda smartfonlar endirimli və hədiyyəlidir. Telefonları endirimli qiymətə alırsınız. Simsiz qulaqlıq Foni sizə hədiyyə olur. 051-205-88-88 Superfonun nömrəsidir. Superfon.az saytı isə sizin xidmətinizdədir. Daxil olun, məhsulu sifariş eləyin, qapıya kimi gətirsinlər, ev və ya iş fərq etməz. Yol əhvalatı.